Hər vaxtınız xeyir, Real İntervyu efirdədir. Biz Azərbaycan Prezidenti İlham Əliyevin Pakistan səfərindən danışacağıq. Bu, Prezidentin Pakistana üçüncü səfəridir. Dövlət başçısı bu ölkəyə ilk səfərini 2005-ci ildə, ikinci səfərini isə 2017-ci ildə reallaşdırıb. Dövlət başçısı çıxışında bildirib ki, Pakistan bizim üçün dünyada ən yaxın müttəfiq ölkələrdəndir. Bu məsələni təbii ki, millət vəkili, həm də Azərbaycan-Pakistan parlamentlər arası əlaqələr üzrə işçi qrupun üzvü Elşad Mirbəşir ilə birlikdə müzakirə edəcəyik. Xoş gördük, Elşad müəllim. Xoş gördük. Elşad müəllim, bu səfər hələ ki, yəni davam edir, amma ümumiyyətlə, dünəndən bugünə bir sıra belə də ki, sənədlər imzalanıb, görüşlər keçirilib. Ona görə də soruşmaq istəyərdim ki, dövlət başçısının bu səfəri nə ilə yadda qaldı və yaxud da bu səfər digərlərindən nə ilə fərqləndi? Sözsüz ki, hər şeydən öncə Azərbaycan Prezidenti cənab İlham Əliyevin Pakistana dövlət səfərini səciyyənləndirən başlıca cəhət Azərbaycan-Pakistan münasibətlərinin xarakteridir. Pakistan ümumiyyətlə işğalçılıq siyasətinə görə Ermənistanla heç bir əlaqələr qurmayan tək ölkədir. Və bugünə qədər də Pakistanla Ermənistan arasında heç bir əməkdaşlıq, siyasi münasibətlər mövcud deyil. Ayrıca olaraq, Pakistanla münasibətlərin, əməkdaşlığın inkişaf etdirilməsi Azərbaycanın xarici siyasət prioritetlərinə uyğundur. Azərbaycan Prezidenti də hər zaman vurğulayır ki, biz İslam dünyasında əməkdaşlığın genişləndirilməsində, inteqrasiyanın inkişaf etdirilməsində maraqlıyıq. Bu baxımdan nəzərə almaq lazımdır ki, Pakistan əhalisinin sayına görə dünyada 5-ci yeri tutmaqdadır. 241 milyondan artıq əhalisi var. Ən vacib məqam isə ondan ibarətdir ki, müsəlman əhalisinin sayına görə İndoneziyadan sonra ikinci yeri tutmaqdadır. Bu da sözsüz ki, elə İslam dünyasında Azərbaycanın qarşısında duran məqsədlərə çatılması baxımından çox əlverişli əməkdaşlıq istiqamətidir. Pakistanla Azərbaycan arasında hər zaman səmimi dostluq, qardaşlıq münasibətləri müşahidə olunubdur. Müxtəlif beynəlxalq təşkilatlarda tərəflər bir-birlərinin maraqlarını hər zaman həssaslıqla yanaşıblar və yenə də bizim üçün ən vacib məqam ondan ibarət idi ki, Pakistan bir mənalı olaraq Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyibdir. Və hesab edirəm ki, bunu xüsusi vurğulamaq lazımdır ki, 1993-cü ildə Ermənistanın Azərbaycana qarşı həyata keçirdiyi işğalçılıq siyasəti ilə bağlı BMT Təhlükəsizlik Şurasında ilk olan 822-ci qətnamənin qəbul olunduğu vaxt BMT Təhlükəsizlik Şurasına sədirliyi Pakistan edirdi. Fikir verirsinizmi? Bu da çox əhəmiyyətli bir məsələdir və sözsüz ki, burada dost, qardaş Pakistanın təşəbbüsləri həll edici rol oynayıb. Ondan sonraki mərhələdə də biz hər zaman müşahidə etdik ki, Pakistan çox səmimiyyətlə Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir. Hər zaman o mövqədən çıxış etdi ki, keçmiş Ermənistan-Azərbaycan münaqişəsinin yeganə həlli yolu var. Bu da Azərbaycanın ərazi bütövlüyünün təmin olunmasından ibarətdir. Hesab edirəm ki, elə bu amillərin özü bir daha aydın göstərir ki, Azərbaycan Prezidentinin Pakistana dövlət səfəri xüsusi əhəmiyyət kəsb edir. Sözsüz ki, belə səmimi dostluq, qardaşlıq münasibətləri kontekstində gələcək əməkdaşlıq imkanlarının genişləndirilməsi üçün unikal imkanlar mövcuddur. Görüş zamanı Pakistanın baş naziri Məhəmməd Şahbaz Şərif də vurğuladı ki, Azərbaycanla Pakistan arasında hazırki əməkdaşlıq səviyyəsi dövlətlər arasındakı münasibətlərin xarakteri ilə uzlaşmır. Fikir verirsinizmi? O potensialını yox, məhz münasibətlərin xarakterini vurğuladı. Yəni, münasibətlər o qədər səmimidir, o qədər qarşılıqlı maraqlara söykənəndir ki, sözün əsl mənasında məhz bu mənəvi amillər gələcək əməkdaşlığın inkişafının hərəkət verici qüvvəsi rolunda çıxış edə bilər. Azərbaycan Prezidenti də bu məqama xüsusi diqqət yetirdi. Yəni, Azərbaycanla Pakistan arasında hər şeydən öncə mənəvi bağlar mövcuddur, ümumi tarixi keçmiş mövcuddur və sözsüz ki, bizi birləşdirən çox ciddi dəyərlər vardır ki, onlara söykənərək həm
münasibətlərimizi daha da inkişaf etdirə bilərik, həm də tərəflərin qarşılıqlı maraqlarına cavab verən unikal bir əməkdaşlıq sistemi qura bilərik. Və Azərbaycan Prezidentinin bu səfəri çərçivəsində də hesab edirəm ki, belə bir əməkdaşlıq sisteminin sarsılmaz bünövrəsi qoyuldu. Müxtəlif istiqamətləri əhatə edən 15 sənəd imzalandı. Sözsüz ki, buna qədər də Azərbaycanla Pakistan arasında əməkdaşlıq mövcud idi. Bu əməkdaşlıq 38 hüquqi sənədə əsaslanırdı. Lakin hər iki ölkənin rəhbərliyinin vurğuladığı kimi mövcud əməkdaşlıq həm iki ölkənin münasibətlərinin xarakteri ilə uzlaşmır, həm də imkanları ilə uzlaşmır. Deməli, ən müxtəlif istiqamətlərdə Azərbaycanla Pakistan arasında əməkdaşlığı formalaşdırmaq və inkişaf etdirmək imkanları mövcuddur. Və diqqəti cəlb edən əsas məqamlardan biri də ondan ibarət oldu ki, Pakistanın baş naziri məhz Pakistanın Azərbaycanın inkişaf templərinə uyğunlaşmasının vacibliyini vurğuladı. Deməli, onlar Azərbaycanın inkişaf sürətini görürlər və Azərbaycanı dəfələrlə möhtəşəm ölkə adlandırdı və ümid etdiyini bildirdi ki, Pakistan da Azərbaycanın inkişaf tempinə yaxınlaşacaq. Ayrıca olaraq, İslamabadın abadlaşdırılmasında Azərbaycan tərəfinin tövbələri çox təsirli olacaqdır. Yenə də Şahbaz Şərif vurğuladı ki, bugünə qədər nümunə kimi İstanbul götürülürdü. Bundan sonra isə Bakının inkişafı, Bakının hazırki səviyyəsi, siması artıq İslamabad üçün bir nümunədir. Görürsünüzmü? Yəni, elə bunun özü də ona dəlalət edir ki, bundan sonraki mərhələdə Pakistanla Azərbaycan arasında xüsusi yaxınlaşma olacaqdır. Və ayrıca Bakı şəhəri ilə İslamabad şəhəri arasında qardaşlaşma razılaşması da imzalandı. Bu da elə iki ölkənin paytaxt şəhərləri arasında da əməkdaşlığı formalaşdıracaq yeni əməkdaşlıq istiqamətlərindən biridir. Və nəzərə almaq lazımdır ki, Azərbaycan da müxtəlif istiqamətlərdə hər zaman Pakistanın yanında olubdur. Məhəmməd Şahbaz Şərif Pakistanın Azərbaycanın bütün hallarda yanında olduğunu vurğuladı, amma eyni zamanda Azərbaycan da hər zaman Pakistanın yanında olubdur. Azərbaycan Pakistana humanitar sahədə çox sayılı, sistemli şəkildə yardımlar göstəribdir. Və bu baxımdan sözsüz ki, elə bir yanaşma mövcuddur ki, əsl dost dar gündə tanınar. Yəni, bu iki ölkə bir-birlərinin çətin günlərində səmimiyyətlə bir-birlərinin yanında olublar və sözsüz ki, bu əsasda qurulan dostluq gələcək səmərəli əməkdaşlıq sisteminin əsas driveri rolunda çıxış edir. Yeri gəlmişkən, elə Azərbaycanda Kəşmir məsələsində Pakistanın ərazi bütövlüyünü dəstəkləyir. Kəşmir məsələsində, Cəmmu məsələsində Azərbaycan prezidenti bunu xüsusi vurğuladı. Azərbaycan da hər zaman xüsusi vurğulamaq lazımdır ki, əksər ölkələrin məsələ ilə bağlı sustuğu halda Kəşmir məsələsində Azərbaycanın aydın mövqeyi olubdur və beynəlxalq hüquq çərçivəsində BMT nizamnaməsi, qətnamələri çərçivəsində Kəşmir məsələsinə yanaşma bir daha nümayiş etdirir ki, Azərbaycan həqiqətən də elə Pakistanın maraqlarına cavab verən, amma haqlı, ədalətli maraqlarına cavab verən mövqə sərgiləyibdir. Sözsüz ki, bunu təkcə Pakistan siyasi rəhbərliyi deyil, ümumiyyətlə Pakistan cəmiyyəti çox yaxşı bilir. Ona görə də Azərbaycan prezidenti Pakistana səfər edən zaman əhalinin də onu necə coşqu ilə qarşıladığını biz gördük. Ən yüksək hörmətə, ehtirama layiq görüldü və bu o deməkdir ki, Pakistan cəmiyyəti də Azərbaycanın əsl dost, qardaş ölkə olduğunu vurğuladı. Biz bildiyimiz kimi, elə Azərbaycan prezidenti də hər zaman vurğuladığı kimi, müasir dünyamızda ən vacib məsələ təhlükəsizlik məsələlərinin həlli ilə bağlıdır. İstənilən əməkdaşlıq sisteminin əsasında, istənilən münasibətlər xarakterinə uyğun, təhlükəsizlik məsələlərinin uğurlu həll olunması üçün sözü gedən istiqamətdə əməkdaşlığın vacibliyini əsaslandırmaq üçün əlavə arqumentlərə ehtiyac yoxdur. Və ölkə prezidenti də vurğulayır ki, müdafiə və təhlükəsizlik sahəsində əməkdaşlıq bütün istiqamətlərdə əməkdaşlığın
həll edici amillərindən biridir. Çünki etibarlı təhlükəsizlik sistemi olmasa, heç bir siyasi münasibətlərdən, heç bir iqtisadi əməkdaşlıqdan danışmaq mümkün olmayacaq. Nəzərə almaq lazımdır ki, hərbi sahədə, hərbi sənaye sahəsində Pakistanla əməkdaşlıq üçün unikal imkanlar mövcuddur. Hər şeydən öncə Azərbaycanla Pakistan arasında hərbi əməkdaşlıq sahəsində artıq oturuşmuş bir təcrübə mövcuddur. Pakistan da ordu şəxsi heyətinin sayına görə dünyada 7-ci yerdə bərqərar olmaqdadır. Eyni zamanda da nüvə sınaqlarını həyata keçirmiş sayca 7-ci ölkədir. Yəni, Pakistan nüvə dövlətidir. Ayrıca olaraq, Pakistanın coğrafi yerləşməsi də onun strateji əhəmiyyətini əhəmiyyətli dərəcədə artırır. Yəni, qərbi, cənubu, mərkəzi Asiyanın ortasında yerləşir. Pakistana bu baxımdan kənar siyasi dairələrin üstün maraqları mövcuddur. Və sözsüz ki, belə bir ölkə ilə Azərbaycanın əməkdaşlığının inkişaf etdirilməsi böyük strateji əhəmiyyət kəsb edən bir coğrafiyada Azərbaycanın əlavə yerini və rolunu təyin edir. Ayrıca olaraq da Pakistan da Azərbaycana oxşar prizmadan yanaşır. Cənubi Qafqaz regionu çox böyük strateji əhəmiyyət kəsb edən bir regiondur. Bu günləri dünyanın nəqliyyat kommunikasiya mərkəzi məhz Cənubi Qafqazda yerləşməkdədir. Azərbaycan da bunun ən fəal iştirakçılarından və təşəbbüskarlarından biridir. Bu baxımdan sözsüz ki, Pakistan hazırda özünün iqtisadi inkişafını təmin etmək üçün elə qeyd etdiyi kimi Azərbaycanın inkişaf sürətinə yaxınlaşması üçün Azərbaycanla yaxından əməkdaşlıq etməyi prioritet məsələlərdən biri kimi nəzərdə tutur. Yaşadı mənim, ümumiyyətlə ətrafı danışdınız, bütün bunları bir, belə deyək ki, bir toplasaq, deyə bilərikmi ki, bundan sonra Pakistanla Azərbaycan arasında yeni bir dövr başlayır? Sözsüz. Və birincisi, məsələyə o bucaqdan yanaşmaq lazımdır ki, Azərbaycan yeni bir obrazda həm beynəlxalq münasibətlər sistemində, həm beynəlxalq əməkdaşlıq sistemində iştirak etməkdədir. 2020-ci ildə biz torpaqlarımızı Ermənistanın işğalından azad etdik. 2023-cü ilin sentyabrında isə bütün ərazilərimiz boyunca suverenliyimizi etibarlı və dönməz şəkildə təmin etməklə obrazımızı tamamilə yenilədik. Və bunun özü əsas verir ki, bəli, ümumiyyətlə, ayrıca olaraq Pakistan istiqamətində də Azərbaycanın həm münasibətlər sistemi, həm də əməkdaşlıq sistemi yenilənir. Yəni, biz torpaqlarımızı Ermənistanın işğalından azad etdikdən sonra işğal altında olan, vaxtilə işğal altında olan ərazilərimizin çox böyük iqtisadi resurslarını ümumi milli iqtisadi inkişaf dövriyyəsinə qatmaq imkanı qazandıq. Və nəzərə almaq lazımdır ki, Pakistan şirkətləri də, hansı ki onların bugün Azərbaycanda sayı 3500-dən artıqdır, işğaldan azad etdiyimiz ərazilərdə bərpa quruculuq işlərində iştirak etmək arzusunu bildirməkdədirlər. Bunun özü də yeni əməkdaşlıq istiqamətidir. Məsələnin digər tərəfi, Azərbaycan bütün dünyaya özünün gücünü, siyasi iradəsini sübut etdi. Və ayrıca olaraq Pakistan kimi bugün dünya siyasətində yeri olan, coğrafi baxımından da qeyd etdiyim kimi strateji əhəmiyyətə sahib olan bir ölkə ilə Azərbaycan arasında əməkdaşlığın və siyasi münasibətlərin yeni mərhələsinin başlanması hər iki ölkənin maraqlarına cavab verir. Bunu ayrıca olaraq bütövlükdə İslam coğrafiyası kontekstində də nəzərdən keçirmək mümkün ola bilər. Və Azərbaycan Prezidentinin də elə vurğuladığı kimi, ən mühüm istiqamətlərdə 15 sənədin imzalanması elə gələcəkdə Azərbaycan-Pakistan münasibətlərinin yeni mərhələsinin başlanğıcının göstəricisidir. Yeri gəlmişkən, elə o sənədlərdən istəyərdim biraz ətraflı danışaq. Turizm sahəsində, energetika sahəsində, yol, nəqliyyat sahəsində və bir sıra sahələrdə imzalanmalar oldu. Xüsusilə mən burada diqqət çəkmək istəyərdim kommunikasiya sahəsinə, yol, nəqliyyat sahəsinə. Çünki bilirsiniz ki, o prioritetdir, Azərbaycan üçün bir prioritetdir. Bax, bu sahədə Pakistanla Azərbaycan arasında hansı əlaqələr mövcud ola bilər gələcəkdə? Bəli, xatırlatmaq istəyirəm ki, hələ 1998-ci ildə Azərbaycan-Pakistan hökumətlər arası
komissiya formalaşdırılmışdır. 2000-ci ildən başlayaraq bu komissiya fəaliyyət göstərmişdir. Sözsüz ki, bunun özü ona dəlalət edir ki, artıq həmin dövrdən Azərbaycanla Pakistan arasında müxtəlif istiqamətlərdə əməkdaşlığın inkişaf etdirilməsi məsələsi diqqət mərkəzində olubdur. Və müəyyənləşdirilən əməkdaşlıq istiqamətləri içərisində də sözsüz ki, sizin də vurğuladığınız kimi turizm sahəsi var idi, hərbi sənaye sahəsi mövcuddur və digər müxtəlif istiqamətlər mövcuddur ki, o istiqamətdə atılacaq addımlar ümumilikdə Azərbaycan-Pakistan əməkdaşlıq sisteminin əsas göstəriciləri rolunda çıxış edəcəkdir. Azərbaycan bildiyimiz kimi unikal turizm infrastrukturuna sahibdir. Ayrıca olaraq gələcəkdə işğaldan azad etdiyimiz ərazilərdə turizm potensialının yüksəldilməsi istiqamətində də artıq bugündən addımlar atılmaqdadır. Bunun özü yeni turizm istiqamətidir. Bu, Pakistanlı turistlər üçün də cəlb edici ola biləcəkdir. Sözsüz ki, bu istiqamətdə atacağımız addımlar həll edici amil rolunda çıxış edəcək. Ən vacib məqam isə yeni əməkdaşlıq istiqaməti kimi, həm də onu qeyd etmək lazımdır ki, İslamabadın, az öncə də mən xatırlatdım, abadlaşdırılmasında Azərbaycan tərəfi aktiv iştirak edəcək. Bunun özü də ayrıca bir əməkdaşlıq sahəsidir. Sözsüz ki, məhz bu səvkili əməkdaşlıq həm də gələcəkdə qarşılıqlı turist mübadiləsinə də təkan verəcək. Çox sağ olun, təşəkkür edirəm Rəşad müəllim. Qeyd edim ki, biz Azərbaycan-Pakistan arasında əməkdaşlıqdan və bir sıra sahələrdə imzalanan əməkdaşlıq müqavilələrindən danışdıq. Müsahibimiz isə millət vəkili, Azərbaycan-Pakistan parlamentlərarası əlaqələr üzrə işçi qrupun üzvü Elşad Mirbəşir idi.